Kərbəlayı, səni xoş gördük. Nəsə bu günləri bək danışa bilməyəcəm, qışqıra bilməyəcəm. Dişimi çəkdirmişəm. Prosta elə bir variant düşdü ki, dedim vallahi yəni bunu qoymaram qala. Qardaş, aylıq 600 manata 110 kvadratda 2 mərtəbə möhtəşəm bir dənə ev çıxır satışa, əşyalı. Yoxdur belə bir şey. Kəbra, gəl bura. Kəbri, gəl bura, danışa bilmirəm. Bax bu sənin qarajındır. Maşını da saxlaya bilərsən istəsən, belə də saxlama. Bax qardaş. Birinci mərtəbə. Kuxna, istipol, yerli yerində, əşyaları ilə birgə. Hamam sauzerimiz, kəbri çək. Bax hamam sauzerimiz, öz evimizdə 2 dənə hamam sauzer var. Gəl kəbri, heç videonu saxlama, gəl. Gəl. Bax hamam sauzerimiz 2 dənədir. Yuxarı qalxdın. Kəbri ağrıyır. Gəl bura. Yuxarı qalxan kimi. Bir otağımızı, buranı hələ ki qardirob eləyiblər. Bax, sizin nəzərinizdə olsun. Bura qardirobdur indi. Gəl bura. Gəl bura, növbəti otağımız. Görün nə səliqəlidir. Görün nə gözəldir. Bu da sonuncu yuxarıda olan geniş yataq otağımızdır. Möhtəşəm də dostlar. Sizin nəzərinizə çatdırıram. Aylıq 600 manat ödənişlədir bu ev. Aylıq 600 manat. 25 min ödəniş qalıb. Hamam sauzerdə göstərir ikinci mərtəbə. 25 min ödəniş qalıb. Gəlin də tam ətraflı, gedək aşağıda oturaq danışıq yeriyə verəm. Kərbəlayı, gəldik əsas məsələyə. Bax, aylıq 600 manat. 25 min borcu qalıb. Sən evi fırda göstərik. 25 min borcu qalıb. Aylıq 600 manat. Aylıq 600 manat. Bu evi əldə edirsən. Necə? İlkin ödəniş 45 min manat ödəyirsən. Bizə hardadır? 515-in yolu. 515-in yolu. Qardaş, 100 metr, nə qədər hesabladım ev yağatdım. 82-83 metr attım, nəsə özüm hesablamışam. Metr məsafəsi var Assonovkaya. Möhtəşəm. Qardaş, 45 min ilkin ödəniş, 25 min borcu qalıb, ayda da 600 manat. Gəl götür apar da bu evi də. Allah satana da, alana da xeyir versin. Ölürəm şimdi arasında.